Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Müsavat Partiyası Başqanı Arif Hacılıdır. Arif bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Arif bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm, sağ olun. Arif bəy, seçkiləri necə dəyərləndirirsiniz? Necə keçdi seçkilər sizcə? Biz seçki adına bir əməliyyat idi. Faktiki, əslində seçkilər olmadı. İlham Əliyev bildirmişdi ki, Azərbaycanda demokratik seçkilər keçiriləcək və bu seçkilər əvvəlki seçkilərdən fərqlənəcək. Fərqləndirsə yalnız saxtakarlıqların daha çox olması və daha çox aşkarlanması ilə fərqləndi. Seçki kampaniyasının ilk mərhələsində xüsusilə imzaların toplanması, namizədlərin qeydə alınması mərhələsində zorakılıqlar az oldu. Seçki gününə yaxınlaşan dövrə qədər müəyyən demokratiya imitasiyaları vardı. Ancaq təbliğat kampaniyası başladıqdan sonra debatlara imkan verilmədi, təbliğat imkanları məhdudlaşdırıldı. Seçki günü isə ümumiyyətlə demokratiya imitasiyasından imtina olundu və açıq-açıqar seçkilər saxtalaşdırıldı. Ölkənin demək olar ki, bütün seçki dairələrində, bütün seçki məntəqələrində oxşar mənzərə baş verdi. Yəni, hər yerdə hakimiyyətin əvvəlcədə müəyyənləşdirdiyi namizədlərin xeyrinə bülletenlər atıldı, saxtakarlıqlar edildi, protokollar yazılmadı və ya protokolların surəti müşahidəçilərə verilmədi. Seçkilərdə bizim hesablamalarımıza, bilirsiniz ki, Müsavat Partiyasının bu seçkilərdə təxminən 2000 müşahidəçisi vardı və biz 60 seçki dairəsindən seçkilərdə iştirak edirdik. Bizim müşahidələrimizə görə iştirak faizi təxminən 12-15% oldu, ancaq nəticələri təxminən 50% elan etdilər və elə bu özü göstərir ki, seçkilərdə iştirak edənlərin sayı 3 dəfə artırılıbsa, bu deməkdir ki, bütün seçki məntəqələrində saxtakarlıqlar olur. Arif bəy, sosial şəbəkədə belə fikirlər var ki, bu seçkilər xalqın iradəsini əks etdirmir, amma eyni zamanda hakimiyyətin də iradəsini əks etdirmir. Onda bəs bu seçkilər kimin iradəsini əks etdirmir? Belə fikirlər var ki, güya hakimiyyət daxilində olan müxtəlif klanlar arasında mübarizədə hər tərəf öz istəklərinin yerinə yetməsinə nail ola bilməyib. Şəxsən bu mənə inandırıcı görünmür, çünki ölkədə elə bir rejim mövcuddur ki, hal-hazırda vəziyyəti dəyişdirmək indi də mümkündür. Yəni, Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahova göstəriş verməklə arzu olunmayan dairələri ləğv etdirmək, arzu olunan namizədlərin səslərini artırmaq, məntəqələrdə nəticələri ləğv etmək hesabına kimlərisə önə çıxartmaq da mümkündür. Əvvəllər belə hallar da baş verib. Ona görə mənə elə gəlir ki, hakimiyyətin burada, yəni hakimiyyət deyərkən söhbət İlham Əliyevdə mənə onun ailəsindən gedirsə, onun iradəsi qalib gəlir. Arif bəy, etiraz edənlər oldu və aksiya keçirilməsi nəzərdə tutulurdu və siz və İlqar Məmməd və bir neçə şəxs evinizin qarşısında saxlanıldınız və çox acınacaqlıdır ki, şəhərdən çox-çox kənarda sərbəst bıraxıldınız. Ümumiyyətlə, polisin bu hərəkətini necə qiymətləndirirsiniz? Əvvəl onu deyim ki, 2005-ci il parlament seçkilərindən sonra ilk dəfədir ki, parlament seçkilərindən sonra böyük etiraz dalğası yarandı və bu etirazlar fevral ayının 11-də Mərkəz Seçki Komissiyasının qarşısında həyata keçirildi. Eyni zamanda sosial media üzərindən çox ciddi narazılıqlar var. Demək olar ki, hər gün lokal etiraz aksiyaları keçirilir. Minədək namizəd seçkilərin nəticələrinin ləğv olunmasını tələb edir. Biz bütövlükdə seçkilərin nəticələrinin ləğv olunmasını tələb edirik. Ancaq yüzlərlə namizəd də özlərinin namizəd olduqları seçki dairəsində seçkilərin nəticələrini saxtalaşdırdığını bəyan edir və seçkilərin nəticələrinin ləğv olunmasını tələb edir. Bu ciddi hadisədir. Ayın 16-sında keçirilən aksiyada Müsavat Partiyası, Real Partiyası, D18 təşkilatı və bir çox müstəqil namizədlərin birgə təşkil etdiyi bir aksiya idi. Bir qayda olaraq belə vəziyyətlərdə bizi güdürlər, yəni hərəkətimiz nəzarət altındadır. Müsavat Partiyasının önündə bir maşın təmiri yerləri var. Oradan iki istiqamətdən Müsavat Partiyasının qapısına kameralar qoyulub. Mənim evimdən iki çıxış yeri var. Hər iki çıxışa kameralar qoyulub. Blokumun qarşısına da nə malum kameralar var. Bundan başqa da
xüsusilə seçki müddəti dövründə, hansısa siyasi fəallıq dövründə daim izlənilirik. Yəni bu baxımdan mən bilirdim ki, mənim mitingə gəlməyimin qarşısını almaq üçün müəyyən işlər görə bilərlər. Müəyyən profilaktik tədbirlər də görmüşdüm, ancaq mümkün olmadı. Jurnalistlərin gözü qarşısında canlı yayımda çəkiliş gedə-gedə məni saxladılar və o saxlanıldığı maşın da məlumdur. Sonradan Daxili İşlər Nazirliyi bəyanat verir ki, güya bu mitinglərdə heç kəs saxlanılmayıb. Necə saxlanılmayıb ki, bu avtomobillərin maşın nömrələrində seriyalar var. AP seriyalı maşınların Azərbaycan polisi demək olduğunu Azərbaycanda demək olar ki, ən azı sürücülərin hamısı bilir ki, bu polisə məxsus olan avtomobillərdir. Maşının seriyası var, nömrəsi var, markası var, hansı avtomobil olduğu bilinir. Bunun sükan arxasında oturan şəxsin üzü videoda görünür, fotoda görünür. Bunlar da bizi aparıblar. Təxminən 3 saat, 4 saat ərzində bizim hüquqlarımızı pozublar. Təbii ki, bu ciddi qanun pozuntularıdır və aparılan o özlərinin qeyd etdikləri kimi sahədən uzaqlaşdırılan insanların sayı bizdə olan məlumatlara görə 200-dən çoxdur. Və bu adamlar öz iradələrinə zidd olaraq oradan uzaqlaşdırılıblar. Onlar hər hansı bir qanuna zidd hərəkətə yol verməyiblər. Yəni, biz elə evimizin qarşısında bizi ərazidən uzaqlaşdırmaq nə deməkdir? Hansı ərazidən uzaqlaşdırıblar? Biz heç miting ərazisində gəlməmişik. Mənim iş yerim Müsahib Partiyasının qərargahı elə Mərkəzi Seçki Komissiyasından bir neçə yüz metr aralıdır. Mən bəlkə iş yerimə gedəcəkdim, bəlkə mən heç aksiyaya getməyəcəkdim. Yəni, ən azı təqsirsizlik prezumpsiyası var, bunu nəzərə almalıdırlar. Eləcə də digər şəxslər, yəni xeyli adam metrolarda yaxalanıb, xeyli adam, məsələn elə mənim burada oturan dostum, Müsahib Partiyasının üzvü Yeni Yasamalda yaxalanıb, orada onu saxlayıblar və ya vəkil Neymət Kərimlini Yeni Yasamal ərazisində saxlayıblar və s. Yəni bu, təbii ki, tamamilə üçün ciddi bir qanun pozuntusudur. Amma bununla belə mən aksiyanı baş tutmuş hesab edirəm. Çünki biz saxlanılsaq da ora yüzlərlə adam toplaşa bildi, şuarlar səsləndirildi, canlı yayın verildi. Elə mənim saxlanma epizodumun müxtəlif internet kanallarında paylaşılan yayımlarına baxış sayı 200 mindən çoxdur. Yəni, bunun özü aksiyanın baş tutması deməkdir. Yəni, Azərbaycan ictimaiyyəti ölkədə olan vəziyyəti bildi, beynəlxalq ictimaiyyət bu vəziyyəti bildi. Dünən ATƏT nümayəndələri müsavat qərargahına gəlmişdilər, mənimlə görüşdülər və bu məsələlərlə bağlı məlumat aldılar və bu məsələlər də yəqin ki, bundan sonra da ATƏT-in bu məsələlərlə bağlı araşdırmalarında öz əksini tapacaq. Eyni zamanda bu aksiyada yalnız partiya üzvlərinin yox, müstəqil namizədlərində iştirak etməsi yeni bir haldır. Bir qayda olaraq, xüsusilə icazə verilməmiş, qadağan olunmuş aksiyalarda yalnız partiya üzvləri və partiyaların tanınmış üzvləri iştirak edir. Ancaq bu aksiyada xeyli sayda müstəqil namizədlər vardı, bəzi başqa insanlar bu prosesə qoşulmuşdu və hakimiyyət bilirdi ki, əgər aksiyanın qarşısı bu şəkildə alınmasa, ora minlərlə insan toplaşacaq. Bilir ki, cəmiyyətdə etirazlar çox böyükdür. Ona görə hətta deyək ki, şəhərin mərkəzindən kənar yerləri təklif etmişdik. Biz Nazım Hikmət küçəsi ilə Zərdabi küçəsinin kəsişməsində olan meydan var ki, seçki kampaniyası dövründə görüş yeri üçün ayrılmışdı. Oranı istəmişdik. Bəzi başqa stadionları, başqa meydanları istəmişdik ki, bu kompromis variantıdır. Onlar şəhərin mərkəzi də deyil. Ancaq hətta elə yerlərdə kütləvi aksiyanın keçirilməsinə icazə vermədilər. Əvvəl hətta Lökbatanda mitingin keçirilməsinə icazə verilməmək barədə qərar qəbul etmişlər. Sonra ola bilsin ki, indi beynəlxalq təşkilatlar, ATƏT nümayəndələri ola məsləhət gördülər ki, mitingin keçirilməsi məqsədə uyğun deyil kimi bir qərar verən hakimiyyətin addımları onlar üçün çox daha ağır nəticələrə gətirib çıxara bilər. Ona görə güya icazə vermək adı ilə, əslində o cür icazə verməkdənsə heç icazə verilməməsi barədə qərar daha aydın qərar idi. Çünki bilinir ki, bu deyirlər ki, siz Azərbaycanda sərbəst toplaşma azadlığı yoxdur. Amma Lökbatanda kütləvi aksiyaya icazə verməyin özü əslində elə kütləvi aksiyaya icazə verməmək anlamına gəlir. Əvvəla şəhərin sınırlarından kənardır. İkincisi, ora gediş-gəliş imkanları yoxdur. Yəni, yerin adı Lökbatandır. Lökbatan birisi də Dəvəbatan deməkdir. Yəni, belə bir yerdə kütləvi aksiyanın mitingin keçirilməsi təbii ki, mümkünsüz idi. Ona görə də biz Mərkəzi Seçki Komissiyasının qarşısını seçdik. Arif bəy, seçkilərin təkrar keçirilməsini tələb edirsiniz. Necə düşünürsünüz? Təkrar seçkilər baş versə bütün dairələrdə
o istədiyimiz demokratik seçkilər əldə edə biləcəyimi? Əgər biz yeni seçkilərin keçirilməsinə nail olsaq, deməli, o seçkilərin azad və ədalətli keçirilməsinə də nail olacaq. Yalnız siyasi şəraitin dəyişdiyi halda yeni seçkilər ola bilər. Siyasi şərait dəyişəcəksə, təbii ki, seçkilərin azad və ədalətli keçirilməsinə də nail olunacaq. Arif bəy, seçkilərlə bağlı son ən gündəm mövzusu Rusiya kanallarının birində seçkidə iştirak edən yalnız Rusiya yönümlü partiyaların parlamentdə təmsil oluna biləcəyi fikridir. Bu fikrə münasibətiniz? Və ya bu fikri biraz tərsinə çevirsək, Rusiya yönümlü olmayan partiyaların parlamentə bıraxılmaması fikri desək, mənə elə gəlir ki, fikri daha aydın ifadə etmiş olaraq, söhbət konkret olaraq Müsavat Partiyasından gedir. Yəni, Müsavat Partiyası parlamentə bıraxılmıyor. Biz anti-Rusiya partiyası deyilik, biz Rusiya siyasətinə qarşı olan, Rusiyanın Azərbaycana aid, regiona aid, bəşəriyyətə aid, bugünkü siyasətinə qarşı olan bir siyasi partiyayıq. Biz necə Rusiyanın siyasətinə qarşı ola bilmərik ki, Rusiya bugün də Cənubi Qafqazda qoşun saxlayır. Bugün ərazilərimizin işğal altında olmasının səbəbkarı Rusiyadır. Əgər Ermənistanın arxasında Rusiya dayanmasa, Ermənistanın Azərbaycanla mübarizə aparmaq üçün hansı potensialı var? Nə iqtisadi potensialı yoxdur, nə insan potensialı yoxdur, nə deyək ki, bir haqlılığı yoxdur, nə tarixi, nə siyasi haqlılığı, nə hüquqi haqlılığı yoxdur. Yəni, ədalət də bizim tərəfimizdədir, ərazi də bizim ərazimizdir, Birləşmiş Millətlər Təşkilatının qətnamələri də qəbul olunub. Azərbaycanın insan potensialı da çoxdur və Qarabağ uğrunda vuruşmağa, şəhid olmağa hazır olan yüz minlərlə gənclərimiz var, vətəndaşlarımız var, elə təkcə gənclər yox, elə yaşlı nümayəndələri də əgər bilinsə ki, Qarabağ uğrunda real bir müharibə gedir, canlarından keçməyə şəhid olmağa hazırdırlar. Yəni, Qarabağın bugün işğal altında olmasının səbəbkarı ilə Rusiyadır. Azərbaycanın tarixən inkişafının qarşısını alan dövlət Rusiya olub, elə Sovet imperiyası dövründə, hələ ondan əvvəlki dövrlərdə daim Azərbaycanda, bu ərazidə, Azərbaycan türklərinin, Azərbaycanda yaşayan xalqların qüdrətli bir Azərbaycan dövləti yaratması yolunda ən böyük əngəl daim Rusiya olub. İndi də Rusiyadır. Yəni, Rusiya bütün region dövlətləri üçün problem yaradır. Məsələn, Moldovada Pridnestrovyo problemini yaradıb, Ukraynada Donbas, Qırım problemini yaradıb, Gürcüstanda Osetiya, Abxeziya problemini yaradıb. Yəni, Rusiya bütün dövlətlər üçün, qonşu dövlətlər üçün problemlər yaradır. Ən qardaş dövlət güya Belarusiyadır, ancaq Belarusla da Rusiya arasında kifayət qədər gərgin problemlər mövcuddur. Mən açıq deyirəm, məsələn, indiki siyasi şərait elədir ki, Ukraynalı siyasətçi Rusiya pərəst ola bilməz, Moldovalı siyasətçi Rusiya pərəst ola bilməz, Gürcüstanlı siyasətçi Rusiya pərəst ola bilməz, Azərbaycanlı siyasətçi Rusiya pərəst ola bilməz. Əgər sən Rusiya pərəstsənsə, deməli, Azərbaycan pərəst deyilsən. Çünki Rusiyanın siyasəti Azərbaycan üçün ən böyük problemdir, ən böyük çətinliklər yaradır. Ona görə də Müsavat Partiyası bu məsələləri açıq şəkildə deyir. Bəzən bizə məsləhət görürlər ki, Rusiyanın Azərbaycana böyük təsirlərini nəzərə alaraq biz bu mövzulara çox toxunmayaq. Biz Rusiyaya layal mövqə tutaq. Ancaq biz Rusiyaya layal mövqə tutsaq prinsiplərimizdən dönmüş olaraq, müsavatçılıq prinsiplərindən dönmüş, Məhəmməd Əmin Rəsulzadənin qoyduğu yoldan dönmüş olaraq. Mən bu cür suallara açıq və bir mənalı belə cavab verirəm. Biz bugün müxalifətdəyik, hətta biz müxalifətdə olanda bir mənalı Azərbaycan yönlü, Azərbaycanın mənafələrinə uyğun siyasət yeridə bilmiriksə, Azərbaycanın mənafələrinə uyğun fikirlər səsləndirə, şüarlar səsləndirə bilmiriksə, sabah hakimiyyətə gələndə necə olacaq? Yəni, ona görə bu məsələlərlə bağlı bizim mövqeyimiz bir mənalıdır. Parlamentə buraxılmasaq da Azərbaycanın mənafələrini qoruyuruq, Azərbaycanın mənafələrini müdafiə edirik və elə bu son seçkilər də göstərdi ki, Azərbaycan cəmiyyətində də Müsavat Partiyasının bu siyasətinin mahiyyətini dərk edən insanların sayı əksəriyyətdir. Ona görə də əslində dövlət resurslarından və saxtakarlıqlardan istifadə edərək bu seçkilərdə iştirak edən Yeni Azərbaycan Partiyasından sonra Müsavat Partiyası hər halda bu seçkilərdə də Azərbaycanın birinci partiyası oldu. Arif bəy, beynəlxalq missiya və ABŞ-ın Dövlət Departamenti seçkilərlə bağlı öz fikrini bildirdi. Ümumiyyətlə, bu fikirlə razısızmı? Yəni, çox mülayim olmadı mı bu fikir? Və bunun ardıca Azərbaycan hakimiyyətlə Avropadan, istər ABŞ Departamentindən təzyiqlər olacaq mı?
Təəssüf ki, təzyiqlər yoxdur, çünki bir çox hallarda iqtisadi maraqlar, siyasi maraqları üstələyir. Regional təhlükəsizlik, enerji təhlükəsizliyi məsələləri demokratiya və insan haqları mövzusundan önə keçirilməsi halları mövcuddur və buna görə də hər hansı bir ciddi təzyiqlərin olacağını gözləmirəm. Yəni, bu 10-cu ildə də seçkilər saxtalaşdırılmışdı. 15-ci ildə də seçkilər saxtalaşdırılmışdı, 18-ci ildə də seçkilər saxtalaşdırılmışdı, ancaq Azərbaycan hakimiyyətinə hansısa təzyiqlərin, ciddi bir təzyiqlərin olduğunu görmədik. Azərbaycan hakimiyyəti də elə bir mövqe tutub ki, ona təzyiq olan kimi Azərbaycan dövlətinin maraqlarını qurban vermək şərti ilə özünü xilas edir. Yəni, söhbət təkcə verilən rüşvətlərdən, mülkülü diplomatiyasından filan getmir. Bir çox müqavilələr, bir çox sazişlər bağlanır ki, orada Azərbaycanın dövlət maraqları sonadək qorunmur, sonadək güdülmür. Yalnız hakimiyyətə güzəşdə gedilsin deyə Azərbaycan dövlətinin manafələri güzəşdə gedilir. Yəni, bu baxımdan bu seçki saxtakarlıqları yalnız kiminsə mandat alması, kiminsə gedib parlamentdə oturub, kiminsə parlamentdə oturmaması anlamına gəlməməlidir. Çox adam bunu belə başa düşür ki, niyə bu söz çox almış adam parlamentdə olsaydı, bu deputat olardı, orada çıxış edərdi, sosial problemləri qaldırardı və s. Yəni, bu var, bu vacibdir, bu mühümdür. Ancaq yalnız bu deyil. Saxta seçkilər Azərbaycan dövlətinin özülünə zərbə vurur. Azərbaycanın dövlətinin mənafələrinə ağır zərbələr vurur. Seçkilərin saxtalaşdırılması Qarabağ probleminin həllini çətinləşdirir. Azərbaycanın beynəlxalq nüfuzuna xələl gətirir. Azərbaycanda iqtisadiyyatın inkişafına, Azərbaycana investisiya qoyuluşuna maneçilik törədir. Azərbaycanın gəlirlərinin qarşısını alır. Azərbaycanda turizmin inkişafına maneçilik törədir və s. Yəni, bütövlükdə seçki saxtakarlıqları vətənə xəyanətə bərabər bir addımdır, bir davranışdır və azad və ədalətli seçkilər keçirilmədən Azərbaycanın inkişaf etmiş bir dövlət, inkişaf etmiş bir ölkə olması mümkünsüzdür. Necə düşünürsünüz? Tamaşaçılar soruşur ki, əgər eyni parlamentin nümayəndələri təkrar seçiləcəkdirsə, bu parlamenti buraxmağın anlamı nə idi? Bəncə anlamını yaxın zamanlarda biləcəyik. Hakimiyyət nəyə görəsə seçkilər olmayan uzun bir müddət əldə etmək istəyir. Prezident seçkilərinin müddətini 7 il etdilər referendumla və növbədən kənar prezident seçkiləri keçirdilər. İndi də növbədən kənar parlament seçkiləri keçirirlər. Belə şayələr yayılır ki, yaxın zamanlarda növbədən kənar prezident seçkiləri də ola bilər. Yəni, belə şayələr də var, belə informasiyalar da var. İndi ola bilər ki, hakimiyyət hansısa dəyişikliyə hakimiyyətin ötürülməsi əməliyyatına hazırlaşır. Ona görə də bu seçkiləri keçirdilər. Ancaq başqa səbəblər də var. Yəni, seçkilərin növbədən kənar keçirilməsi cəmiyyətin seçkilərə köklənməsinin qarşısını aldı. Beynəlxalq birliyin seçkilərə köklənməsinin qarşısını aldı. Biz seçki islahatları ilə əlaqədar konkret təkliflər verilmişdik. Bu təkliflərin müzakirəsi müddəti aradan qaldırıldı. Seçici siyahılarının dəqiqləşdirilməsi imkanları aradan qaldırıldı. Azərbaycan qanunlarına görə hər ilin ilk 4 ayında seçici siyahılarının dəqiqləşdirilməsi prosesi getməlidir. Nəinki indi, yəni yalnız bundan sonra seçkilər elan oluna bilər. Ancaq nəinki bu seçkilərdə, hətta bundan əvvəlki seçkilərdə də seçki siyahıları dəqiqləşdirilməmişdi. Elə Azərbaycanda keçirilən seçkilərin saxta olmasını müəyyənləşdirmək üçün digər bütün şərtləri heç müzakirə etmədən bircə seçki siyahları məsələsini müzakirə etmək kifayətdir. Dövlət Statistika İdarəsinin verdiyi rəsmi məlumata görə 18 yaşından yuxarı olan Azərbaycan vətəndaşların sayı təxminən 7 milyondur. Ancaq seçici siyahlarında seçkilərin sayı, hansı ki 18 yaşdan yuxarı olan vətəndaşların hər biri seçicidir, seçkilərin sayı təxminən 5 milyon 100 mindir. Yəni təxminən 1 milyon 900 min, təxminən 2 milyona yaxın seçici siyahlarında problem mövcuddur. Yəni, bu cür problemli bir siyahılarla, bu seçki siyahlarının dəqiqləşdirilmədiyi bir şəraitdə bundan əvvəl dəfələrlə seçkiləri, bələdiyyə seçkilərini, parlament seçkilərini, prezident seçkilərini saxtalaşdırmış seçki komissiyaları ilə keçirilən seçkilərin azad və ədalətli demokratik olduğunu iddia etmək qeyri-mümkündür.
Və hakimiyyət vəd vermişdi. Biz beynəlxalq qurumların nümayəndələri ilə görüşəndə onlar deyirdilər ki, bəs bizə hakimiyyətdən deyirlər ki, bu seçkilər əvvəlki seçkilərdən fərqlənəcək, bu seçkilər demokratik olacaq, bu seçkilər azad olacaq, bu fərqi siz də görəcəksiniz və s. Ancaq biz heç bir fərq görmədik. Elə əvvəlki parlament yenidən demək olar ki, həmin şəxslər yenidən parlamentə üzv seçildilər. Seçki kampaniyası dövründə xüsusilə təşviqat kampaniyası və bu da seçki kampaniyasının əsas, önəmli, həll edici dövrlərindən biridir və seçki günü əndazəni açmış saxtakarlıqlara yol verildi. Hətta mən deyərdim ki, bəlkə də bundan əvvəlki seçkilərdən bəzi hallarda daha böyük saxtakarlıqlara yol verildi. Yəni, yüzlərlə video görüntülər var ki, seçki komissiyalarında nə cür bülletenlər, əlavə bülletenlər atılır, seçki qutuları dəyişdirilir, nə cür protokollar yazılıb, protokollar, məsəl üçün, çox az sayılı bir 5%, 10% məntəqədə müşahidəçilərə protokollar verilib. O, saxtalaşdırılmış nəticələrdir artıq. Yəni, ona qədər seçkilərin nəticələri saxtalaşdırılıb. Bu protokollarla Mərkəz Seçki Komissiyasının saytında olan protokollarda göstərilən rəqəmlərin arasında fərq var. Məsəl üçün, deyək ki, hakimiyyətin namizədi 30 səs alıb. Protokolda buna 300 səs yazıblar, amma həmin məntəqə üzrə Mərkəz Seçki Komissiyasının saytı ilə müqayisə eləyəndə görürsən ki, orada ona 700 səs yazıblar. Yəni, bu qədər belə aşkar, legal saxtakarlıqlara yol verilib. Yəni, gizli olmayan, hamının gördüyü, hamının bildiyi saxtakarlıqlara yol verilib. Arif bəy, və son sualım. Prezident İlham Əliyevlə Paşinyanın Münxendəki görüşü ilə bağlıdır. Bu debatı necə dəyərləndirirsiniz? Bilirsiniz, bu politoloqların mübarizəsi deyil ki, burada debatda kimin qalib gəlməsi müəyyənləşsin. Və yaxud da deyək ki, bir ölkənin içərisində deputat seçkisi, prezident seçkisində olan rəqiblərin mübarizəsi deyil ki, burada debata görə siyasətə qiymət verilsin. Debata görə siyasətə qiymət verilməz. Real nəticələrə görə siyasətə qiymət verilər. Paşinyan kifayət qədər uğursuz bir siyasətçidir və Paşinyanın davranışlarında çox ciddi problemlər var. Bu, erməni seçicilərinin problemidir. İstəməzlər, onu seçməzlər. Bu, bizə aid olan bir məsələ deyil. Fakt ondan isə ibarətdir ki, Azərbaycanın 20% torpaqları, əraziləri Ermənistanın işğalı altındadır. Bugün biz həmişə belə yanaşmışıq ki, əgər Ermənistanda, məsələn, fikirləşilir belə ekspertlərin mövqeyi belədir ki, Ermənistan rəhbərliyi əgər zəif siyasət yeritsə, bu Azərbaycan mənafilərdə uyğun ola bilər və biz hansısa nəticələrə nail ola bilərik. Nəticələr debatlarda olmur, nəticələr müharibədə olur, ərazinin işğaldan azad edilməsi istiqamətində hər hansı bir addımların atılmasında olur. Əgər bugün Rusiya deyirsə ki, Azərbaycan parlamentində kimlərin olmasını biz müəyyən edirik və Azərbaycan buna cavab verə bilmirsə, bu Azərbaycan üçün daha önəmli məsələdir. Yəni, Paşinyanın cavabını verən İlham Əliyev Jirinovskinin cavabını niyə vermir? Niyə demir ki, bu yalandır, bu yanlış məlumatdır, Azərbaycan parlamentinin siyahısı Moskvada hazırlanmayıbdır, Azərbaycan müxalifətinin parlamentə buraxılmaması məsələsinin göstərişi mənə Moskvadan gəlməyib, niyə bunu demir? Yəni, bu məsələlər daha vacib məsələlərdir, nəinki Xankəndinin adının sonradan Stepanakert qoyulması barədə faktı bilmək istəyirsinizsə, mən həmin məsələni bəlkə də bir 50 beynəlxalq görüşdə o mövzunu açmışam, o fikri demişəm və bu vacib bir faktdır. Yəni, doğrudan da Bolşevik Stepanın adını daşıyan bir şəhərin tarixi erməni şəhəri olmasını iddia etmək təbii ki, absurddur. Yəni, bu absurd şeylər çoxdur və bu dəfələrlə deyilib. Şəxsən mən bir çox beynəlxalq görüşlərdə ermənilərin iştirakı ilə də bu, məhz bu fikri və digər fikirləri səsləndirmişəm. Bu yaxşıdır, bu vacibdir, amma nəticə ondan ibarətdir ki, biz artıq belə nöqtə vergüllə, nöqtə nida ilə, nə bilim, adlarla, şəhər adı ilə bu cür müzakirələrin qalibi kimi danışmaq və bununla qürurlanmaq zorunda qalmışıq. Yəni, belə bir vəziyyətdə qalmışıq. Halbuki Azərbaycan əraziləri yenə işğal altındadır. Diplomatik sahədə hər hansı bir irəliləyişlər yoxdur. Azərbaycan tərəfinin ümumiyyətlə bu məsələlərlə bağlı bir diplomatik təşəbbüskarlığı yoxdur. Bir məsələ qaldırmaq istiqamətində, bu təşəbbüs qaldırmaq istiqamətində hansısa işlər görülmür. Yəni, neçə illərdir ki, ümumiyyətlə hətta əvvəllər heç olmasa yeni il təbrikində Azərbaycan Ali Baş Komandanı deyirdi ki, məsələn, bu il ərzində Qarabağın işğalından azad edəcəyik və ya bu istiqamətdə hansısa işlər görüləcək. Amma indi
nöqtə nida, nöqtə vergül bu söhbətlər müzakirə olunur və Azərbaycan tərəfinin üstünlüyü bu polemikalarda deyilən fikirlər səviyyəsinə endirilib. Halbuki ərazilərimizin işğaldan azad olunması üçün çox ciddi işlər görülməli. İlk növbədə Azərbaycanda məsələn azad və ədalətli seçkilər keçirilməlidir, xalqın iradəsi ilə hakimiyyət strukturlarının formalaşması təmin edilməlidir, Azərbaycanın beynəlxalq imicinin yüksəlməsinə nail olmaq, Azərbaycanda korrupsiyaya və rüşvətxorluğu aradan qaldırmaq, Azərbaycanda hərbi vətənpərvərlik ruhunu, ümumiyyətlə vətənpərvərlik ruhunu qaldırmaq üçün konkret tədbirlər planı hazırlayıb həyata keçirmək, xalqın birliyinə nail olmaq, xalqın dövlətə və hakimiyyətə inamına nail olmaq lazımdır. Yəni, bütün bunlardan sonra Qarabağın işğaldan azad edilməsi istiqamətində hər hansı addımlar atıla bilər. Mən hesab edirəm ki, Qarabağın işğaldan azad edilməsi istiqamətində fevral ayında İlham Əliyev çox ciddi geriləməyə yol verib. Çünki saxta seçkilərin keçirilməsi, seçkilərin saxta nəticələrinin saxtalaşdırılması və xalqın iradəsini ifadə etməyən bir parlamentin yaranması Qarabağ probleminin həllində də Azərbaycan üçün əlavə problemlər yaradır. Afif bəy, çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Müsavat Partiyasının başqanı Arif Hacılı idi. Sağ olun, salamat qalın.